yanlarına apartdırıblar sürüyə-sürüyə. Bax bu vəziyyətdə. 30 dəfə getmişəm, qardaş bir xeyri yoxdur. Xanım, hansı şirkətdir? Hansı şirkətdir? Bu Əsabildir deyilər. Əsabil Qasımovdur deyəsən, bu dalında duran. Elə deyirlər. Bizə də qarandı. Bu İmişlinin keçmiş devdatı olub, kim olub? Mən bu şeydə məlum, qardaşdırlar. Nə idi onun adı qardaşının? Vüqar müəllim. Onun dalında da duran odur, bu iş aparan Vüqardır. Mən onlardan üzümü tutub olaraq müraciət edirəm. Bizi bu vəziyyətdə 20 ailə qalmışıq, 18 ailə qalmışıq. Yarısı burada yaşayır, yarısı yaşamır. Amma 18 ev durur. Düzdür, çoxsu gedib, amma azı qalmışıq. Bizi də razılaşdırmır. Biz, valla, çox heç nə istəmirik. Evimizi versin, çıxaq dedir. Sadəcə kirayə çıxmaq istəmirəm. Mən çox çətin bir vəziyyətdə yaşayıram. Oğlum əsgərdir. Xəstə, şikəstə adamam. Məni xahiş eləyərdim prezidentimizdən, həmin o Vüqar müəllimdən, Əsabil müəllimdən ki, bizi görsün, bizə və köməlik eləsin. Bizi bu uçqundan çıxarsın. Əsas iddianız nədən ibarət? İddiamız yəni, odur ki, sizi nə qan eləmir bugün? Qan eləmir, bax, özəl şirkətdir, bizə güvəncə vermir. Bankdan pul götürəndə, gedirsən, zamanət vermir. Biz də ona inana bilmirik. Məsələn, mənə 38 kvadrat təklif edir. Mənim oğlum var. Mən 38 kvadrata tək özüm yerləşə bilmirəm. Onda mənim yoldaşım var, uşağım var. Mən pulumu istəyirəm. Hamıya verir. Hamı həyətin yarısı kvadrat alıb, yarısı pul alıb. Mənə də versin. Mən də xəstə adamam da. Gedim pulumu alım, gedim evimi alım, gedim içinə. İndi sizə nə deyirlər? Vermirik deyir və yaxud siz verilən məbləğ sizi qan eləmir. Qanı eləmir. Elə məbləğ verir, mən şəhərin içindən alamıram. Mənə deyir, ged Suraxanıya. Kvadratı nə qədərdən verirlər sizə, bilmirsiniz? Kvadratın baxır kimə nətər verir. Yəni, konkret bir rəqəmi yoxdur. 1500 manatdır. Yox, 1500 manatı desə də, qonşuyuq da, hamımıza deyir ki, məsələn, obrusu alır 1600-də, biri alır 2600-də. Biri alıb 2500-də. Hamıya belə-belə şeylər danışırlar. Pullar verirlər. Mən də istəyirəm, xahiş edirəm. Mən onlarla düşmançılığım yoxdur ki. Sağ olsunlar. Versinlər bizə də, bizi də köçürsün. Xahiş edirəm ki, bu uçqundan bizi çıxarsınlar. Mən deyəcəyim bu qədər. Mən əsgər anasıyam. Ona görə xahiş edirəm. İkinci qrup əliləm. Gəzə bilmirəm. Sözümü, müraciətimi çatdıra bilmirəm. Nə qədər prezidentimə məktub yazmışam, nə qədər icraya müraciət eləmişəm, səsimi eşidən bir qurum yoxdur qardaş. Bundan bağlı Nəsimi rayon icra hakimiyyətində olmuşsunuz? Olmuşam. Nə dedilər? Vermirəm. Onlarla ikisinin sözü eynidir. Çünki mən deyəcək heç bir sözləri yox. Onlar sadəcə deyilər, özləri nəsir onlar verir. Burada əsas məsələ, əsas tələb odur ki, İstənilən layihə yerinə yetiriləndə, söküntü, tikinti, nəsə baş verəndə qanunvericilik əsasında olur. Qanunvericiliyə əsasəndə ölçümə halları hansı qanunla aparılır, göstərirəm ki, qardaş, bu qanunla ölçü aparılmalıdır. Deyir, yox, biz tanımırıq. Halbuki dövlət ehtiyacları üçün alınan torpaqlar qanunda proqrama göstərir ki, ölçmənin aparılması Əmlak Komitəsinə tapşırılsın. Əmlak Komitəsinin də qərarınla ölçmələr hava girən yerdən ölçümə hesablanmalıdır. Bunlar onu eləmir. Əlavə istifadəmizdə olan qeyri-yaşayış sahəsi var, onu hesab almırlar. Maqazin hal-hazırda, məsələ, məndə o haldır. Mirəli Qaşqa 25-1-də. Maqazin işləyir, maqazini kompensasiyasını vermək istəmir. Ailədə neçə nəfər var, onların zərər çəkən kimi tanınmır, onlara kompensasiya verilmir. Sonra bir ildir bizi didərgin salıblar, böyrümüzü, başımızı söküblər. Avari invəz gedib, baxasınız, görəsiniz. Orada yaşamaq qeyri-mümkündür. Bir ildir bizi çıxardıqlar, qovublar. Biz öz cibimizdən, öz hesabımıza gedib kvartirant qalırıq. Hələ üstəlik də gəlib gündə bizi narahat edirlər, sökürlər, dağıdırlar. İndi görəsiniz, oraya girmək, çıxmaq mümkündürmü? Suyumuzu kəsiblər, qazımızı kəsiblər, ışığımızı kəsiblər. Belə prezidentə müraciət eləmişik, Mehriban Əliyevə müraciət eləmişik, icra hakimiyyətinə. İcra hakimiyyətinin nümayəndəsi deyir ki, biz onlarla danışarıq, siz bizə biraz hörmət eləyərsiniz. Polisi çağırdı. Bunu sizə hansı icra hakimiyyətində? Nəsimi rayon icra hakimiyyətində. Polis kimdir? Konkret adını bilmirəm, orada göy komis gəlir. Polisi çağırırsan ki, şikayətə gəl ki, mən
asayişim qoruyum mən, başıma şey yuxuqla. Polis gəlir burada, nə alır, nə verir bilmişsən, çıxdıra getdilər. Mən, biz əsas olub ki, qanunvericiliyin tələbinlə bizim iddiamızı yerinə yetirsinlər. Qanunvericiliyin tələbi də olub ki, dövlət ehtiyaclarının haqqında qanundan eləyirlərsə, o qanun tələbindən eləsinlər. Ondan eləmirlər, çıxarsınlar, hansı qanunu göstərirlər ki, bizim prinsipimiz bu qanundur. Biz də bilək ki, bu qanundur. Yoxsa mən burada hegemonam, mən heç kimi tanımıram. Vitse-prezidentə müraciət yazılı olub? Bəli, bəli, yazılı olub. Cavab gəlib? Cavab gəlməyib. Nəsimiyə gəlib, Nəsim Dözgandan öz cavab yazıb. Prezidentdə də eyni qayda. Bütün mətbuat orqanlarına, ombudsmana, bütün hər yerə yazmışam, ancaq cavab hələ bir dənə cavab almamışam. Düz bir ildir də kvartet qalır. Dörddə ailə yaşayırıq həmin evdə. Hacıyev Qabil Nəbioğlu. Buyurun. Mən Məmmədova İsmirə dair qızım. İrvanda yaşayıram. Kahin Zeynolun 9 mənzil 63-də. Mənim evimdə 2 dənə körpə uşaqları var. Babaları da dövlət işçisi olubdur. Bugün evdə yaşayır. Gecə saat 4-də bütün qonşular şahiddir. Gecə saat 4-də buldozer salırlar evin arxasına. Baxırıq ki, zəlzələdir. Durur ayağa. Buldozer var evin arxasında. Nə məsələdir? Baxın, şahid olun ki, evlərdə yaşayır. Biz ağzımızı açıb bir kəlmə söz deyəndə deyirlər biz almış o evləri sökürük. Sökür, dağıdır evin içində. Sonra çıxırlar qırışağın üstündən evləri deşib. Hal-hazırda burada evlərə su tökürlər. Aşağı mərtəbələrdə kim qalıb başımıza su tökürür. Telefonları kəsirlər. Nə bilim, bir dəqiqə hal-hazırda telefonlar işləmir deyirlər. Telefonlarımızı kəsirlər, internetimiz işləmir. Biz inanırıq ki, biz prezidentimizə səs vermişik. Prezidentimiz sadəcə bizim yolladığımız bəlkə də məktubları bəzi məmurlar qoymurlar ora çatmağa. Yəqin ki, bizim prezident səsimizə səs verəcək. Mehriban xanıma inanırıq. O insanların qayğısına bu gün qalacaq. Biz ona inanırıq. Bizim hüquqlarımız bu gün tapdalanır. Fövqəladə Hallar Nazirliyindən mənim əlimdə bir dəqiqə məktublar da var ki, bir nəfər adam da qalsa sökülə bilməz. Amma yox, baxın. Baxın necə sökülə bilməz ki, baxın ətrafa çəkin verin. Mənim yoldaşım ikinci qrup 50-dir xəstə insandır. Bu hansı qanun qaydaya sığır ki, mənim öz qıpşalı evimdə qoy biz özümüz deyə evimin qiymətini. O şirkət kimdir ki, özəl şirkət gəlib mənə qiymət? Mən özümün qiymətini, evimin qiymətini özüm demək istəyirəm. Özüm nə istəyirəm, burdan mən ev istəyirəm. Mən niyə şəhərdə yaşayışa gedib, başqa evdə yaşayam? O milyoner olmaq istəyir bu cəmaatın evlərinə, kasıb insanların evlərinə. Bu pilot lahələrdə binalarda olur. Siz ev təklif eləyirlər. Yox, xeyr, heç nə təklif eləmir. 1500 manat, gəlir başı, pul yoxdur dayı. Ancaq evə çıxarsınız. O da bir ildir, baxın görün ki, bəli, kirayə. Niyə mən gedib başqasının o uşaqlarla evində qalım? Kirayə qalmaq istəmirəm. Niyə qalım ki, o uşaqlarla başqasının evində? Gəlib ev yiyəsin mənə deyəcək, uşaq səs saldı, niyə mən evimdən atırsan sən bayraq? Bir ildir çıxardıb da buradan sakinlərdən çıxanlar. O cəmaat da hamısı çıxanlar da peşman olub. Baxın, dikdiyi də ev bir ildir o da. Tikən bu şirkətdir. Baxın, mən açıq da göstərirəm. Bax, budur, 3 ayın içində dikdiyi binaya baxın, inanardım. Biz də belə olsaydı, inanardıq bunlar bloklar yoxdur. Biz də istəyərdik ki, bax, Lahiyəni kimlər aparır, onların adlarını deyin də. Lahiyəni mən dediyimə görə Vüqar müəllimdir. Burada Azər müəllimi durur, ikinci şirkət. Çıxanlara gəl Azər. Nasıl MMC-di adını? MMC-di, amma özəl. Amma onlardan polis dəfələrlə sənət istəyəndə onlar sənət çıxartmıyor yataqda. Bir adamlarını çıxsın, deyir gedəyin ofisə. Bax, belə-belə şeylər edirlər. Kim gəlirsə onu çağırtışır, çəkirlər qırağa. Hüquqlarımız tapdalanır da bir sözlə. Biz öz qanunlarımızı bilirik vətəndaşlar. Biz hara gedək, hara müraciət edirik. Biz prezidentimizə bu gün müraciət edirik, səsimizə səs veririk. Biz əlillərə çox gözəl şərait yaradıb, qanunlar çıxardıb. Amma heç birisinə əməl olunmur. Bax, biz əlillər bax bu gündə, bax bu uçqunun içində. Mən xahiş edirəm. Şəxsən mən öz adımdan, cəmatın adından, həyətdə qalanların adından xahiş edirəm. Prezidentimizdən, qoy bizə kömək eləsin, Mehriban xanım. Qoy bizə kömək eləsin, görsün bizim vəziyyətimizi. Mən istəyirəm ki, bura bugün ona görə çıxmışam ki, bizim kimi adamlar çoxdur əziyyət çəkən. Xahiş edirəm, bu tikintilərlə bağlı bir ölçü götürülsün. Bizim icra hakimiyyətimizdən, Əsgərovdan, Asif Əsgərovdan. Mənim bu vəziyyətimi görüb mənə köməklik eləsin. Dəfələrlə icra hakimiyyətində olmuşuq biz.